Kanalımızın əziz və dəyərli izləyiciləri, xəbərləri sizlər üçün səsləndiririk. Zəhmətimizi dəyərləndirərək kanalımıza abunə olub bəyənməyinizi xahiş edirik. Öncədən hər birinizə minnətdarıq. Son dəqiqə Müdafiə Nazirliyi cəbhədəki vəziyyətlə bağlı son məlumatı yaydı. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və sınav yer tüfənglərindən istifadə etməkdə sutka ərzində atəşkəs rejimini 69 dəfə pozub. Bu barədə Müdafiə Nazirliyində məlumat verilib. Ermənistan Respublikası Berd rayonu Aypigar, Musiskex və Çinari kəndlərində yerləşən mövqələrdən Tovuz rayonu Əlibəyli, Ağdam və Xoxanəbi kəndlərində yerləşən mövqələrimiz atəşə tutulub. Tərtər rayonu işğal altında olan Göyarx, Ağdam rayonu Yusufcanlı, Mərzili, Füzuli rayonu Qaraxanbəyli, Aşağı Seydəhmədili, Qorqun, Kürdülər, Horadiz, Cəbrayıl rayonu Mehdili kəndləri yaxınlığında həmçinin Göranboy, Tərtər, Ağdam və Füzuli rayonları ərazisindəki atsız yüksəklərdə yerləşən mövqələrdən də ordumuzun mövqələri atəşə tutulub. Azərbaycan da Ermənistan arasında hərbi əməliyyatlar mümkündür, amma Rusiyanın birbaşa hərbi müdafiəsi olmayacaq. Bu barədə Xarnoqtaz Politolo tarix elmləri namizədi Arkun Şunanın baş redaktoru Anton Bredikin deyil. O qeyd edib ki, Qarabağ və ətraf rayonları Ermənistanın ərazisi deyil. Bu da hərbi münaqişənin KTMT ölkələrinin iştirakına səbəb olmayacağı anlamına gəlir. Biz Türkiyənin Azərbaycanı ardıcıl və birbaşa dəstəyini görmüşük. Onlar birgə təlimlər keçirib. Rusiya ilə Azərbaycan strateji müttəfiqlərdir. Bununla yanaşı hazırda erməni hərbiçiləri Qafqaz 2020 təlimlərində iştirak edir. Paşinyan isə Rusiyanın siyasi müttəfiqi deyil. Bu o deməkdir ki, Bakı-İrəvan xətti boyunca hərbi qarşıdurma Ermənistanın özündə siyasi qüvvələr nisbətə tam təsir göstərə bilər. Məğlubiyyətin qaçılmaz olacağı təqdirdə isə Ermənistan hakimiyyəti küçə və rəngli inqilab yolu ilə Nikol Paşinyanı hakimiyyətə gətirən öz adamları tərəfindən devriləcək.